İlham müəllim. Bəli, bəli. Bayaqlarım deyirdi ki, 17-də 10 min manat var. Amma mən dedim sizin qutunuz göydü də mən sizə demişdim onu açın. O da açmadı. Bayaqdan yox mən 10 min hiss edirəm mən. Görsən göy çıxdı. Yox. Ağışlayan Ruhiyyə xanımı da təbii ki, öz hissləri ilə danışır və hissləri ona nə deyirsə elə birbaşa da elə də danışır. Amma hərdən Ruhiyyə xanım, dediyiniz düzdə çıxmır ha. Yəni belə... Təşəkkürlər və buyurun Aysel xanım, yenə buyurun. Mən çox xahiş edirəm, yəni daha 10 min adını çəkməyin də. Valla özümü tanıram, çox tanıram. Ya estağfurullah, o nə deməkdir? Yox, Aysel xanım. Çünki bəyə dedim ki, məndən çox 10 min adsan olmayıb, mən heç utanmıram. Bağlı bıçadır, nə bilmək olar ki. İlham bəy. Hansı qutu ola bilər? İstərdim 21 nömrəni açıqdan biraz qorxuram, amma... Məsləhət, istərdim məsləhət alam. Məsləhət almaq istəyirsiniz kimdən, hansı iştirakçımızdan? Biz eşitdi, Yavər müəllim də eşitdi, Nərgiz Uzan da eşitdi. Hazırda Yavər müəllim söz istəyir. Buyurun, buyurun. İlham qardaşım, sən öz fikrini hərəkət edin. Mən həkiməm, mən həməşə nə demişəm payanız, o da düz olubdur. Həmcə çalıbçı yaxşı olsun. Sən öz fikrinin hamıdan üstündür. Mən həkim olsun, məndən də üstündür. Ona görə özün kimi məsləhət görürsən, onu da açdır. Bilirsən, burada bir ailə kimiyik biz. O səbəbdən də. Hərdən də məndən soruşurlar. Hərdən də məndən soruşurlar ki, niyə görə çıxmırsan finala? Deyə bilmirəm, biz sən deməklə görmək başqa şeydir. Gəlib görsəklə, buradaşı həyəcanı, buradaşı həyatı, buradaşı oyunu. Həqiqətən də insan tərk eləmək istəmir bu komandanı, bu gözəl oyuncuları. Bəli, təbii, insan öyrəşir və bizim tamaşaçılarda, bizim tamaşaçılardan da çox tamaşaçımızda sual doğurub, təbii, bəlkə də onlar görməyiblər anonsları, amma örmətli tamaşaçılara demək istəyirəm ki, bizim ikinci mövsümüz də, mövsüm daha doğrusu başlayacaq, o da elan olunacaq və təbii ki, tamaşaçılarımızdan da bizim növbəti yeni-yeni gözəl iştirakçılarımız olacaq və biz istəyirik ki, bu anda bu ailə olaraq bizə baxan tamaşaçıları alqışlayaq. Çox sağ olun, əziz tamaşaçılar ki, bizə baxırsınız. Və əsas oyuncumuz İlham Şirinov. Təbii, bura həyəcanlıdır, bura gözəldir və bu gözəl anda hansı qutu? İyirmi bir nömrə. Nə deyim, uğurlar arzulayıram. Özünüz də deyirsiniz ki, biraz qorxuram bu qutudan. Bilmirəm, o boyda qutu var, yəni qorxa-qorxa niyə bunu açdırırsınız? Onda fikrimi dəyişərəm, Ebiyan. İki nömrə. Sami Məhmədov. Həqiqətən də siftədən mən qırmızı hiss edirdim 21-də. Götürəndə də elə baxdım, dedim, bayaq demişdim. Prosta açdırmaq istəyirəm, qalmışam belə çox. Samir bəy, buyurun. Açıyam İlham bəy. Hazırsınız açmağa. Təbii ki, hiss edirdi ki, Samir bəy, onun qutusunda göydü də elə hiss edirsiniz. Zaldan dostumuz deyir, 5 min olsa, özün cibindən 5 min verəcəksən. Az ki, açın, az. Samir Məmmədov, eşq olsun sizə və istəyərdim ki, bugün... Bayaqdan deyirəm ki, uşaq mavi hiss edir, açdırın onun qısını. Və istəyərdim ki, təşəkkürlər Samir bəy, bu cür siz bizi sevindirdiniz. Mən istəyərdim ki, sizi dəstəkləyənlər də sizi sevindirsinlər ki, siz bu gün sona qalmayasınız. Təbii ki, digər iştirakçılarımıza da bu söz aiddir. Və... Mən başa düşdüm tamaşaçılar nə demək istəyir, sizi dəstəkləyən tamaşaçılar da demək istəyir ki, gəlin bir balaca fasilə verək ki, biz ən az səs toplayanları dəstəkləyək və reklamlar olsun. Reklamlar!
Verilişin sponsoru Bank of Baku. Sizə yaxın bankçılıq.